adamın üzünü qırxarkən aləmlərin Rəbbinə utanmaması, bunun müqabilində isə qardaşlardan utanmaması riyadan sayılır mı? Yox, əslində bu... Sual budur ki, qardaş sual verir ki, yəni, məsələn, bir qardaş üzünü qırxır və buna görə Allahdan utanmır, çəkinmir. Lakin bunun müqabilində qardaşlardan utanır. Bu, riya sayılır. Cavab budur ki, bu, riya sayılır. Xeyr. Yenə də deyirəm, qardaşlar, bəzi hədislərdə də gəlir. İnsan öz qəlbinə, ümumiyyətlə, insan bilir. Bu da Allahdan neymətdir. Məsələn, bəzən qardaşlar deyir ki, mən bilmirəm, qəlbimə gələn riyadır yoxsa vəsvəsə. Mən sizə sual verirəm. Ola bilərmi ki, qəlbə bir şey gələr və insan bilməyə ki, o vəsvəsədir yoxsa riyadır. Sən, yəni, sizcə bu, yəni, Allahın hikmətinə uyğundur, mümkündür bu? Mümkün deyil, niyə? Çünki insan mükəlləfdir və qəlbinə gələn şeylərə cavab deyil. Ona görə mümkün deyil ki, insanın qəlbinə riya gələr. Məsələn, və təkəbbürlük gələr və ya başqa bir şey gələr və bu ayırmıya, bu vəsvəsədir, yoxsa riyadır. Əslində belə deyil. Əslində belədir ki, insan qəlbinə gələn şeyləri bilir. O da nədir? Baxın, qardaşlar, əgər insanın qəlbinə riya gəlsə, məsələn, mən namaz qılıram. Namaz qılıram, buradan kimsə mənə baxır. Əgər doğrudan da mən özümü ona göstərsəm, bunu riya ilə etsəm, mən bu əməlimə görə, bu halıma görə narahat olaram, yoxsa narahat olmaram? Narahat olmaram. İnsan narahat olmur. Çünki insan, amma vəsvəsə gələndə insan narahat olur. Yəni, bu nə deməkdir? İnsan namaz qılır, şeytan ona vəsvəsə verir, riya babında və insan narahat olur. Bu riya olsaydı, o heç vaxt narahat olmazdı. Narahat olmadı, dəlil ki, o vəsvəsədir. Sizcə riya əhli narahat olur öz halına görə. İnsan bizə özünü göstərir, suma eşitdirir, o ondan həzz alır. Sən narahat olsanca bu vəsvəsədir. Yəni, sən məsələn, ona görə alimlərdir, ən böyük dəlil o riya ilə vəsvəsə arasında babudur, fərq. Qəlbin narahat olması. Çünki qəlb bilir ki, vəsvəsə qəlbin yeri deyil axı. Qəlbdə ona yad olan bir şey gəlir və qəlb narahat olur. İnsan narahat olur. Və hətta fikir ver, narahatçılığın ən böyük dəlil nədir? İnsan bu arada fikirləşir. Bunun fikrini çəkir. Buna görə narahat olur. Və bəzən gəlir, sual verir. Deyir ki, qardaş, mən namaz qılıram, mənə belə bir fikirlər gəlir. Bilmirəm, bu riyadır, yoxsa vəsvəsədir. Subhanallah, sən narahat olmursan, gəlmirsən, sual vermirsən. Bu dəlildir ki, o vəsvəsədir. Çünki riya olsaydı, heç vaxt sual verməzdin və narahat olmazdın. Bu məsələ də həmçin, indi, yəni insan öz qəlbini bilir. Yəni, belə demək düzgün deyil, qardaşlar. Demək ki, insan üzünü qırxır. Və söhbət tək saqqaldan gelmir, başqa şeylər ola bilər. Ola bilər, insanın imanında naqisliyi ola bilsin. Ola bilsin, başqa səbəblər ola bilər. Və söhbət tək saqqaldan gelmir. O saqqal ola bilər, başqa şeylər ola bilər. İnsan buna əməl etməyə bilər. Hə? Əgər doğrudan da insan bu halına görə, qardaşlardan, yəni o halına görə utanırsa, çəkinirsə, əksinə bu, o insan üçün haradasa yaxşı haldır. Yəni o mənada ki, insan deməli öz halına görə narahatdır. Öz halına görə narahatdır. Yəni üzünü qırxır məsələ. Hə? Və qardaşlardan bu halına görə utanır, çəkinir. Bu özü yaxşı haldır əslində ki, insanda həya var. İnsan öz halına görə utanır. Aydındır, bu əslində yaxşı haldır. Bunu bu cür qiyas eləmək düzgün deyil. Yəni, Allahdan utanmır. Sən haradan bilirsən ki, o insan Allahdan həya eləmir? Aydındır. Amma bu başqa məsələdir ki, yəni zahir olan budur. Amma bəli, bunun əksi də ola bilər. Ola bilər insan əksinə, qardaşların yanında özünü həyalı göstərir. Hə? Yəni, aşkarda Rəbbi ilə təqvalıdır zahirən, amma təklikdə isə yox. Bu ola bilər. Bu, artıq insan özünü bilir axı. Yenə də deyirəm, qardaşlar, yəni insan özü-özünü bilir. Ona görə bu babda, bu yöndə kiməsə hökm vermə. Yəni, görsən ki, bir qardaş saxtar saxlamır, amma hiss edirsən ki, qardaşlardan utanır öz halını görə. Ona durub demə ki, sən bizdən utanırsan, amma Rəbbindən utanmırsan. Sən hardan bilirsən utanmır? Sən hardan bilirsən o Rəbbi ilə necədir? O Rəbbi ilə təklikdə necədir? Sən hardan bilirsən? Aydındır. Bunu sən deyə bilməzsən. Amma insan özü-özünü bilir. İnsan özü-özünü bilir. Elə qardaşlar var ki, insanlar içərisində gülür. Və sələflərdən belələri olub. Məsələn, İmam Şəmi kimi. Çox zərafatçılı idi.
Vəlakin təklikdə Rəbbi ilə baş-başa gələndə göz yaşını saxlada bilmirdi. Necə hədisdə gəlib, qiyamət günü Allahın əlşinin kölgəsində kölgələnən 7 qrup insandan biridir. Təklikdə Rəbbini xatırlayır və Rəbbi üçün göz yaşı axılır. Sən onun halını bilmirsən. Aydındır. Amma insan özü öz halını bilir. Rəbbi ilə necədir, onu bilir. Rəbbinə nə dəyəri verir, onu bilir. Ona görə belə məsələlərdə bir qardaşa hökum vermək və ya bu yöndə zahirinə baxıb nəsə demək belə şeylərdə mən ki deyirəm tələsməyin, ümumiyyətlə belə şeylər meyilli olmuyor. Sadəcə nəsihət edə bilirsənsə nəsihət edə. Əmr bil məruf və nəhyə minəl münkar. Yaxşılığa əmr edib pisliklərdən çəkinməyə bağlıdır. Doğrusu Allah.